Yarışmamızın bugünkü qonaqları Ağsu gəncləridir. Belə boş vaxtlarımda da intellektual verilişləri izləməyə xoşlayıram. Hələ qatılmamışam, ilk qatılımdır. Qatılmamışsınız hələ. Yəni bu ilk, yəni İstəfədə var. Hobbilərim futbol, basketbol, tennis. Belə bədii ədəbiyyatla aram çox yaxşıdır. İntellektual oyunların demək olar ki, daimi iştirakçısı və izləyicisi cəmiyyətdə və bundan başqa musiqi ilə də məşğulam. Bakı Dövlət Universitetində oxuyuram, 3-cü kurs tələbəsiyəm. Şərqşünaslıq fakültəsi, regionşünaslıq ixtisası Türkiyə üzrə. Ey vətən oğlu, düşün, bil ki, sənindir bu vətən. Sabahın, həm bugünün, həm dünənindir bu vətən. Sənin öz bayrağın, sənin öz dövlətin, sənin öz cəhdin var. Vətən uğrunda ölənlər ölümündən doğurlar. Vətən uğrunda ölənlər ölümündən doğurlar. Hobbilərim futbolla məşğul olmağı və araşdırmaq sevirəm. Daha çox maraqlı məlumatlar, daha sonra müdafiə sənayesi və siyasətləri araşdırmaq sevirəm. Əziz gənclər, maraq dairəmizi həmişə genişləndirin. Xüsusilə də vətənimizlə bağlı. Belə olarsa, yarışmamızın əsas məqsədinə daha tez nail olarıq. Məqsədimiz isə əlbəttə dəyişməzdir. Azərbaycanı tanıyaq və tanıdaq.